perfect. Dayıca ilin deyirdin zəhmət olmasa? 9'dur abi. 2009-cu il. 2009, hə, 7-4-ə. 7-4-ə deyir. Siz real alacaq, indirim alacaq? İnşallah yəqin ki, olacaq. Hə, əla. Maşını baxmaq istəyən gəlib arada baxa bilər. Yəni, bazar şəkildə, yoxsa yenə? Yox, yox, yəni harada qalırsınız maşın? Yasamalda. Yasamalda, hə, anladım. Telefon nömrəsi deyirdin zəhmət olmasa? Telefon nömrəsi... 77-506 55-77 Motor öz motorudur? Motor bəli, öz motorudur. Hə, əla. İnjektor 5 skor. İnjektor 5 skor. Motor hamısı ideal vəziyyətdədir. Maşın yəni dəyişilən detalı yoxdur. Kraska deyən yerləri var, amma dəyişilən detalı yoxdur. Əla, əla. Maşının ümumiyyətlə işləməyən funksiyası var hər hansı? Necə işləmir? İşləməyən, yəni belə nasaz olan bir hissəsi var? Heç bir şey yox, hər şey yəni nə görsən, hər şey hamısı işləyə vəziyyətdədir. Əla, əla. Oldu, çox sağ olun, bazar olsun. İlin neçə idi? 93. 93-cü il. Hər hansı bir bunda da problem falan? Heç bir şey. Heç bir problem yoxdur. Neçəyə deyirsiniz qiymət? 4-2 deyirik. Real alana sual yeri. Əla. İlin neçə oldu dedik? 93. 93, hə. Telefon nömrəsi? 055-841-4051. Maşına baxmaq istəyən harada baxa bilər? Xaçmazda. Maşın bazar üçün gətirilib. Bəli, bəli. Hə, aydındır. Allah bazar versin. Sağ olun, Allah razı olsun. Oldu, çox sağ olun. İl neçə idi? 2006-dır. 2006. Öz motorudur? Bəli, 2006. Hal-hazırda nəsə bir problem falan var? Heç problem yox. Əla, qiymət neçə edirsiniz? 5800-ə deyirik. Real alıcıya indirim olacaq? İndirmək olar biraz. Hə, aydındır. Maşını baxmaq istəyən gəlib harada baxa bilər? Sumqayıtda qalmam. Sumqayıtda. Probeq nə qədər idi? Probeq baxmamışam. Bir nə deyərdiniz telefon nömrəsi? 070-222-0383. Belə də ki, heç bir problemi yoxdur deyiniz? Problemi yoxdur. Əla, əla. Bazar olsun, inşallah layiqli müştərisini tapar. İli neçə idi? 2011. Hə, 11. 2011. Hal-hazırda nəsə bir problem var? Yox. Hə, əla. Qiymət neçəyə deyirsiniz? 7300. 7300-ə. Probeq nə qədərdi, bilmirsiniz təxmini? Orada yazılıbdır, dəqiq bilmirəm. Hə, bildim, bildim. Real aldı, qiymət nə qədər? Sonu 7000. Sonu 7000. Ondan aşağı yox. Mümkün deyil. Hə, aydındır. Bir dənə telefon nömrəsi deyərdiniz zəhmət olmasa? 055, 077. Tamam. 333. Aha. 85-93. Tamam. Maşına baxmaq istəyən gəlib arada baxa bilər. Binə savxozda. Binə savxoz. Aydındır. Çox sağ olun. Dən zəhmət olmasa ilini deyərdin. Neçənci il idi? 2010. Hal-hazırda hər hansı bir problemi var idi maşının? Yox, heç bir problem yox. Əla. Qiymət neçəyə deyirdiniz? 7500. Real alıcıya indirim olacaq. Olar. Motor... Qaldım. Motor 07 motoru idi elə? 07 motoru idi. Hə, nömrə bir dənə telefon nömrəsi zəhmət olmasa deyərdin? Telefon nömrəsi 070-940-0102. Hə, maşın gəlib harada baxa bilər maraqlanmaq istəyən? Maşın indi burdadır, burda yoxdur. Yo, bildim, normalda harada belə? Qubada qalır. Qubada qalır. Aydındır. Oldu, bazar olsun. Çox. Siz... İl neçə idi? 2008. 2008. Hal-hazırda hər hansı bir problem var maşının? Yox, heç bir problem. Əla. Motor 07 motoru? 06 motoru. 06 motoru. İnjektor. İnjektor. Əla, super. Qiymət neçəyə deyirdiniz? 6800. 6800. Probeq? Qeyd olun. 80.000. 80.000. Qiymət deyiniz 6800-ə. Real alıcıya indirim olacaq? Əlbəttə ki, olacaq. Əla, maşını baxmaq istəyən gəlib harada baxa bilər? Hansı tərəfdən qalır? Bir dəqiqə dəqiqə oram. Əla. Bir dəqiqə bazardan da bazarda baxsın. Yox, indi mən yerləşdirəndə, indi yerləşdirməyədim də, bu günə sabaha falan olacaq, aynı cürə. Hə, binə qəddə. Hə, binə qəddə. Anladım. Nömrə bir dənə deyərdin zəhmət olmasa telefon nömrə? 051. 051. 719-9217. 719-9217. Oldu, çox sağ ol, bazar olsun. Çox sağ ol. Dayıca, ili neçə idi? 2005.
2005. Hal-hazırda nəsə problem falan var? Heç bir problem yox. Əla. Qiymət neçəyə deyirsiniz? 4-ə deyirəm. Real alacaq olsa endirim olacaq? Bəli. Əla. Maşına baxmaq istəyən gəlib arada baxa bilər? Sumqayıtda. Sumqayıtda. Motor orijinal öz motordur? 06 motordur. 06 motordur. Sumqayıtda gəlib baxa bilər. Bir dənə telefon nömrəsi deyərdi zəhmət olmasa. 050 965 62 89. Oldu. Çox sağ ol dayıcan. Bəs ilin deyərdin zəhmət olmasa. İli neçə idi? 2005. 2005. Hal-hazırda nəsə bir problem var? Qiymət neçəyə deyirdiniz? 5400. Real alıcı endirim olacaq? Eləmək olar. Maşına baxmaq istəyən gəlib harada baxa bilər? Müşfiq. Qəsəbə gedir ora. Müşfiq qəsəbə. Müşfiq qabada. Telefon deyərdin zəhmət olmasa? 077. 460. 90. 99. Necə? Motorda bez nomerdir. Bez nomer motoru. Hə, aydındır, aydındır. Oldu, çox sağ olun, bazar olsun. Sağ olun, qardaş. Siz deyəsiniz də, ilin zəhmət olmasa deyərdiniz. 2005. 2005. Hal-hazırda nəsə problem falan var? Heç bir problem yoxdur. Heç bir problem yoxdur. Motor, öz motoru? Hə, öz motorudur. 5500-ə deyirik. Real alıcı endirim olacaq? Olacaq. Hə, maşını gəlib baxmaq istəyən harada baxa bilər? Elə burada. Burada baxsın, belə də əlaqə saxlaya bilər. Bildim, yəni normalda maşın harada olur belə deyim. Sumqayıtda. Hə, Sumqayıtda, əla. Nömrə deyərdiniz zəhmət olmasa? 055. Aha. 822. Aha. 74-99. Əla. Real müştəriyə indirim olacaq. Əla. Bu, bunun yediyin il neçədir? İli 2009-dur. Aha. Ücəkdir. Mons tarafda motor ideal şəkildə. Əla. Heç bir problemi yoxdur. Kosmetik ehtiyacı yoxdur. Əla. Qiymət neçəyə deyirsiniz? Qiymət də 6400-ə deyilir. Endirim olacaq real alıcıya. Əla. Nömrəni də bir dənə təkrar eləyərdiniz zəhmət olmasa. Yadakı qardaşın nömrəsi. 051. Aha. 055. Aha. 617 59 53. Əla. Maşını görmək istəyən bunda da. Maşını görmək istəyən Binəqətdə. Binəqətdə. Gəlib görə bilərsən. Biləcəri qəsəbəsi bir əqədir. Oldu. Həş, ilin zəhmət olmasa deyərdiniz, neçənci il idi? 2008. Hal-hazırda maşının nədənsə bir problemi var idi. Əla. Maşının öz motoru idi hal-hazırda, 07 motoru. Neçəyə deyirdiniz qiymət? 7.5. Nömrə o üzərində qeyd olunan nömrə olacaq. Baxmaq istəyən gəlib harada baxa bilər? Bakıda razında. Bakıda razında. Oldu. Çox sağ ol. Bazar olsun.